Ötən gündən etibarən sosial şəbəkələrdə Astaranın Ucqar kəndində çəkilmiş bəy gəlinin fotosu marağa səbəb olub. Əldə etdiyimiz məlumata görə həmin görüntülər dünən gəlinin rayonun Hamaşam kəndindən Matalyadaq kəndinə gəlin köçdüyü zaman çəkilib. Cütlüyün toy mərasimi yanvarın 15-də olub. Dünən isə gəlin adı çəkilən kəndə gəlin köçüb. Elə ötən gündə kənddə 40 santim hündürlüyündə qar yağıb. Bu səbəbdən də yeni evlənən cütlük qız evindən kəndin əsas yoluna çıxmaq üçün 150 metr piyada yol qət ediblər.